Normal ça. Normal de... Contre là, ça meurt les sana. Contre là. Vay kaka, bir avur oldum ha, bir avur oldum ha, hemen bağıracağım ha, ben bir avur oldum ha. Bir özünü ele alıyorum, ne olurdu? Vay, bunlar günü müydü? Katibem dedi, natık mənim, gene pizza qeyd eləyək. Ne güzel, ne güzel, bəs ne alıysan? Bir dəyəm, oturduk, yedi içdik. Dedi, otağa geçirəm, 5 dəqiqədən sonra sənlə gəl. Aha, əla, başqa nə istəyirsən ta? Nə əla idi? Girdim otağa, otaq qaranlıq idi. Birdən ışıqları yandırdılar, bütün kollektiv oradaydı. Başladılar, ad günü mübarək, Natiq müəllim ad günü mübarək. Süper, əla, sürpriz eləyirlərdi, nə sağa? Aynə, süper idi, ışıqlar yananda aladan gəlmə lütfüdür.